Talihin qisməti rast saldı bizi. Yolumuz ardasa qırılacaqsa, itirəcəksə bir-birimizi, xatirəm yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, bu tellər mənimki olmayacaqsa, sən Allah, sən Allah özünü öyrətmə məni. Hicran qorxusuyla göynətmə məni, əlimi əlinə öyrətmə belə, gözümü gözünə öyrətmə belə, üzümü üzünə öyrətmə belə. Mən biraz baharlı budaq kimiyəm, biraz da sadəli uşaq kimiyəm, bala anasına qovuşan kimi, Leyla yuvasına qovuşan kimi. Arı gül çiçəyə uyuşan kimi, mən də adama tez yovuşanam, sevgi ateşində tez alışanam, amma ki sönməyin çox çətin. Sevgidən dönməyim çox çətin olur. Öyrətmə özümə, öyrətmə məni. Bəlkə gözləmirdik bu xoş görüşü. Aman, qəribə dedim yəni şey. Heç vaxt yollarında dayanmadığım, heç həndəvərində dolanmadığım, gəlib birdən sənə nə şirin olur. Bir şirinim acı olacaqsan, bir qismət çiçəyim solacaqsan, öyrətmə özümə, öyrətmə məni. Könlümdə yerim var qopmaz yerindən, bir əkizləçəyi, haça budağı, ayırmaq olmursa bir-birindən, mən də ayırmaq çətin daxı. Öyrətmə özümə, öyrətmə məni. Yox buna taqətim, yox buna tabım, əlimi əlindən üzmək əzabım, sonra bu əzaba üzmək əzabım. Yoxsa da könlümün sınıqları var, hicranın köz basmış yanıqları var, mənim dərdlərimin ayaqları var, harada olsa gəlib tapacaq məni. Yaxıb yandıracaq bu ocaq məni. Gəl məni özünə, öyrətmə belə. Mənim əlinə, öyrətmə belə. Gözümü gözünə.